Azərbaycan hakimiyyəti bir tərəfdən qərarlı surətdə sərhəddə Ermənistanı təzyiq altında saxlamalıdır. İkinci tərəfdən ölkə daxilində əhalimizin sosial, iqtisadi problemləri həll olmalıdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Qonağım isə Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayevdir. Elşad bəy, xoş gördük sizi. Xoş gördük, Şam bəy, sizi də tamaşaçılarımızda salamlayıram. Təşəkkür edirəm, Elşad bəy. Elşad bəy, Praqada Azərbaycan və Ermənistan rəhbərləri arasında görüşdən sonra Prezident İlham Əliyev Azərbaycan telekanallarına müsahibəsində bildirdi ki, ilin sonuna dək Ermənistanla sülh sazişi imzalana bilər. Bilirsiniz ki, Ermənistan baş naziri Nikol Paşinyan bundan öncə sülhlə razılaşdığını bildirsə də ancaq fikrini dəyişib. Sizcə bundan sonra Paşinyanın fikrini dəyişməsi ehtimalı ola bilər. Ümumiyyətlə, Paşinyan öz xalqını sülhə hazırlaya biləcəkmi deyilən vaxta qədər? Çox sağ olun, yaxşı sualdır. Siz özünüz də qeyd etdiniz ki, Azərbaycan Prezidenti bildirdi ki, ilin sonuna qədər sülh sazişi imzalana bilər. O demədi ki, imzalanacaq. Bunun da səbəbləri var. Səbəblər ondan ibarətdir ki, Ermənistan cəmiyyətində nə Paşinyan, nə digər siyasi liderlər sülh müqaviləsi imzalamağa hazır deyillər. Onlar Qarabağın Azərbaycan tərkibində qalmasına razı deyillər və buna hazır deyillər. Eyni zamanda Ermənistanın daxilindəki bu gərginlik də vəziyyətin həddən artıq çətin olduğunu göstərir. Bildiyiniz kimi, nə Paşinyan, nə onun komandası qəti qərar qəbul edə bilmir. Eyni zamanda onu da nəzərə alır ki, Azərbaycan müstəqil surətdə hərəkətləri, amma Ermənistanın ipləri fərqli-fərqli tərəflərin əlindədir. Elə bir kuklama oturdu, kukla oynadılar. Bir tərəfdən Amerika Birləşmiş Ştatları oynadı Ermənistanı, bir tərəfdən Fransa oynadı, bir tərəfdən Rusiya oynadı. Bir tərəfdən daxildə gedən proseslərə uyğun özləri hərəkət etməyə çalışırlar və nəticə etibarilə də Ermənistan qəti qərar qəbul edə bilmir. Mən fikir verirəm, dünəndən Azərbaycan mətbuatında istər siyasi partiya rəhbərləri olsun, istər media təmsilçiləri olsun, politoloq və filan hamı belə bir yalançı bir toy bayram əhvalı rüyasındadır ki, güya Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Nədir Paşinyan orada bir bəyanat verib ki, 1991-ci il Almatı sammitinə əsasən biz dövlətlərin, ölkələrin ərazi bütövlüyünü tanıyıb. Bu bir söz deyil. Mən həmişə deyirəm ki, heç bir danışıqdan qaçmaq olmaz, bütün danışıqlarda iştirak etmək lazımdır. Çünki Azərbaycan özünə də xeyli müxtəlif tərəflərdən baskı var. Biz bu görüşlərdən qaça bilmərik, görüşlərdə iştirak etməliyik. Amma Ermənistanın sülhə yalnız hərbi yolla, güclə məcbur eləmək mümkündür. Hadisələrin gedişi də onu göstərir. Eyni zamanda onu da deyək ki, ənənəvi mən deyirəm ki, hər gün bir addım irəli prinsipindən istifadə eləməliyik. Hər gün Azərbaycan ordusu işğal altında olan vətən torpağında hərəkətli mövqedə olmalıdır, irəli getməlidir, mövqelərini möhkəmlətməlidir, Ermənistanı təzyiq altında saxlamalıdır. Yalnız bundan sonra Paşinyanın sülh sazişinə gedəcəyini gözləmək olar. Digər bir tərəfdən də, indi deyirlər ki, Ermənistan Qarabağdan imtina edir. Ermənistan danışıqlarda məcburi bu qondarma qurumunun adını çəkmək istəmir. Deyir ki, bu sülh müqaviləsi imzalayaq, bu ayrıca müzakirə olsun, yəni status məsələsi, digər məsələlər. Amma bir şeyə nəzərə alaq ki, əgər Ermənistan bu qondarma qurumu bir dəfəlik Azərbaycan tərkibində görmək istəyirsə, nə üçün ona 160 milyard dram vəsait verir. Bu təqribən 390-395 milyon dollar. Ona görə sadəlik olmaq olmaz. Ermənistan indiki halda Azərbaycanla müharibəyə hazır deyil, amma revanşist əhval ruhiyyədən çəkilməyib. Eyni zamanda Paşinyan da hələlik cəmiyyətini sülhə hazırlaya bilməyib. Konkret bilməliyik ki, indiki halda Paşinyan istədiyi nədir? Paşinyan istədiyi indiki halda imitasiya eləməkdir, vaxtı uzatmaqdır. Və bundan da öz məqsədləri üçün istifadə eləmək. Paşinyanın əsas məqsədi Ermənistanı xilas eləmək deyil. Paşinyanın əsas məqsədi öz reputasiyasını qoruyub saxlamaqdır, görəvdə qalmaqdır. Erməni müxalifəti də bilirsiniz ki, onlar da mahiyyətcə yırtıcı xarakterli adamlardır. Koçaryan da, Sarkisyan da, digərlər də. Onlar Ermənistan öz müstəqilini itirsə belə, bütün variantla hakimiyyətə gəlməyə can atırlar. Nə olur olsun, Paşinyan devrisinə onlar hakimiyyətə gəlsin. Ona görə belə bir gərgin vəziyyətdə biz
adım adım öz istəyimizi getmək üçün qərar olmalıyıq. Azərbaycan ordusu daim təkid olmalıdır. Biz gücümüzü düşmənə sübut eləməliyik. Eyni zamanda təbii ki, beynəlxalq aləmdə də əlaqələrimizi gücləndirməliyik. Dediyiniz kimi Paşinyan 1991-ci il Almatı bəyannaməsinə əsasən ilkin razılığa gəlib. Ancaq bəzi siyasilərin fikrincə bu bəyannamə heç də Azərbaycanın maraqlarını ehtiva etmir. Sizin fikrinizcə bu bəyannamə Azərbaycan üçün əlverişli variantdır mı? Açıqlayıram, bu söz xatirinə deyilmiş sözdür. Paşinyan bir təhz sivişib aradan çıxmalıdır. Çünki hər bir meydanda Paşinyan bilir ki, Ermənistan olursa Azərbaycanın qarşısına duracaq gücdə deyil. Digər tərəfdən Paşinyana da təziklər var ki, deyirlər ki, ölkələrin ərazi bütövlüyünü tanımaq lazımdır. Sülh sazişinə getmək lazımdır. Paşinyan görürsə, açıq-açıq, burada belə deyil, söz xatirinə söz deyil. Digər tərəfdən əgər ərazi bütövlüyünü tanıyırsa, onda Paşinyanın o rəhbəri yerədir Ermənistanın ordusunun bizim Ankara kəndlərdə nə işi var? Qazanov kəndlərinin boşalsınlar çəkilsinlər geri. Kərkir boşalsınlar çəkilsinlər geri. Qarabağın öz içindən erməni silahlı dəstələrdir çəksinlər geri. Əgər ərazi bütövlüyünü tanıyırsa başqa ölkənin arasında bunun nə işi var? Açıq-açıq Paşinyan siz görürsünüz ki, arxasına da İranın qərbi müəyyən dairələrini alıb bu dəhlizin açılmasına imkan vermək istəmir. Əgər ərazi bütövlüyünü tanıyırsa, əgər sülh sazişinə hazırdırsa, əgər delimitasiya, demarkasiya prosesini həyata keçirmək istəyirsə, orada bu dəhlizin açılmasına yamanır. Ona görə sadəlik olmaq olmaz, təəssüflər olsun ki, Azərbaycanın siyasi dairələri bu sadəlik kəsinə illərlə davranıblar, indi həmin o sadəlikliyi davam etdirilir. Yox, qərar olmaq lazımdır. Düşmənə heç bir halda güzəşdir getmək olmaz. Düşmənə güzəşdir getdikcə onun iddialarını sayı artır. Əlimizdə olan resurslardan istifadə eləməliyik. Azərbaycan enerji resursları məsələsində Qərblə vahid mövqedən çıxış edir. Strateji baxımdan bizim Amerika Birləşmiş Ştatlarında, Avropa İttifaqında daxil olan ölkələrində maraqlarımız üstə düşür. Biz bundan da istifadə eləməliyik. Rusiyanın Ukrayna təcavüzü məsələsi var. Bununla da istifadə eləməliyik. Və Azərbaycanla Türkiyənin yaxşı münasibətləri var, İsraillə yaxşı münasibətləri var. Bütün bunlardan hamısından istifadə eləməliyik və qərarlı surətdə Zəngəzur dəhlizini açmalıyıq. İkinci də Azərbaycan, yenə deyirəm, mən başqalarına fərqli olaraq açıq deyirəm ki, Azərbaycan öz tarixi torpaqlarını geri qaytarmaqdan çəkinməməli. Və Ermənistanın öz içində də TPP-dən başda olmaq şərti ilə mən bir kəsim var ki, reallığı, mövcud reallığı, çox yaxşı dərk edirlər. Onlar deyir ki, indiki halda Azərbaycanla təcili sülh müqaviləsini imzalamaq lazımdır. Bu deyir, kapitulyasiya akta adlanacaq. Amma belə olmayan halda Ermənistan öz müstəqilliyi itirmək təhlükəsi də üzləşəcək. Mən düşünürəm ki, bizdə də təslim şəhvalı rüyada olmaq olmaz. Pozitiv notda olmalıyıq. Azərbaycan hakimiyyəti bir tərəfdən qərarlı surətdə sərhəddə Ermənistanı təcili altında saxlamalıdır. İkinci tərəfdən ölkə daxilində əhalimizin sosial, iqtisadi problemləri həll olmalıdır. Belə olan halda cəmiyyət də güclü olur, ordu da güclü olur, dövlət də güclü olur və istədiyinə nail olur. Elşad bəy, bilirsiniz ki, Türkiyə prezidenti Recep Tayyip Erdoğan da Praqada Nikol Paşinyanla görüşdü. Erdoğanın Paşinyanla görüşü prosesə müsbət yöndə təsir edə bilməzmi? Təbii ki, təsir edəcək. Ermənistanı çətin vəziyyətdə salan amillərdən biri odur ki, Azərbaycanla Türkiyə faktiki vahid mövqedə çıxış edir. Azərbaycanla Türkiyə arasında Şuşa bəyannaməsi imzalanıb, faktiki bir strateji baxımından bütün məsələləri birgə hərəkət eləməli, məsələdə birgə hərəkət eləməli, birgə hərəkət edir. Yəni, bir-birimizin ərazi bütövlüyünü toxunulmazlığının qarşısını almaq üçün strateji mütəfiqlik edir, strateji əməkdaşlıq edir. Və eyni zamanda Türkiyə tərəfdən də açıq-açıq deyildi ki, Azərbaycana siz əlaqələri qurun, Azərbaycanın sülh sazişini imzalayın, ondan sonra sizin istədiyiniz sərhədlərin açılması, digər məsələlər quru sərhədləridir, ondan sonra hava sərhədləri, biz bunu açarıq. Türkiyə bu bölgədə strateji bir ölkədir, güclü ölkədir, bundan hamı hesablaşır və o cümlədən bazı cırtdan Ermənistan da hesablaşmalıdır. Ermənistan iri güclərin əlində bir layihə olub, istər Anglo-Saksların tərəfindən, istər Rusiya tərəfindən artıq bu layihə iflasa vuruyor və yeni dünya düzəni qurulur. Yeni dünya düzənində Azərbaycanın, Türkiyənin, Türk Cümhuriyyətlərinin öz yeri olacaq. Ermənistan da bunu, bu həqiqətləri qəbul eləməlidir.
Yəni Cığal uşaq kimi ona yalvarım, buna yalvarım, haykı salım bir olur. Bu həyasızlıqla dövlət qurmaq olmaz, həyasızlıqla qonşular illərlə təzyiq altında saxlamaq olmaz. Biz də yenə deyirəm, o başqaları var, ərazi bütövlüyünə dəymək olmaz, toxunmaq olmaz filan. Bunu Azərbaycana qarşı deyirlər. Ermənistan heç kəs demir. Ermənistan bizim ərazi bütövlüyümüzü pozub. Ermənistan bizim ərazilərimizi işğal edib. Biz də cavab tədbiri görürük, cavab tədbiri görməliyik. Və vətən torpağının da baş ayağı olmur. Zəngəzur da bizimdir, Qazanın torpaqları da bizimdir. Qarabağ da bizimdir, eyni zamanda Göyçər, Lori Pənbəy hamısı bizimdir və bu torpaqlar önündə də biz mübarizəmizi davam etdirməliyik. Yəqin ki, məlumatınız var, Avropa Şurasının bəyanatına əsasən Avropa İttifaqının mülki missiyası oktyabrda Azərbaycan-Ermənistan sərhədində fəaliyyətə başlayacaq və 2 ay burada qalacaq. Avropa İttifaqının mülki missiyasının bölgəyə gəlməsinin əhəmiyyəti nə olacaq? Heç bir əhəmiyyəti yoxdur, onun gəlməsi bizim marağımıza deyil. Gəlib nə edəcəklər ki? Onlar erməni tərəsi mövqədə duran, deyək ki, Fransanın təkidini olub, Avropa İttifaqında müəyyən ölkələr var, bunların maraqlarındadır. Avropa Parlament İttifaqda Azərbaycana qarşı düşmən mövqeyindədir. Ona görə Azərbaycan tərəfi də bunu qəbul etmiş, yəni bizim ərazimizə lazım deyil. Ermənistana lazımdır, imitasiya üçün, vaxt qazanmaq üçün, haqqı salmaq üçün. Bu Ermənistana lazımdır. Bunlar Ermənistan həm də açıq-açıq özünün ağası Rusiyaya arxa çevirdiyini nümayiş elətdirdi. Yəni bunlar zaten kökdən də belədir ki, Bizansı satıblar, Osmanlı satıblar, ayrı-ayrı Azərbaycanı satıblar, indi Rusiyanı satıblar. Göz görə ki, bu bir tərəfdən Ermənistanı ilə gəlir ki, bunları qorumaq üçün kifayət edəcək. Amma mən düşünürəm ki, bununla həm də bunlar Rusiya arxa çevirmiş olurlar və Rusiya hakim dairələrində də Ermənistana qarşı münasibət getdikcə pisləşir. Bu situasiyadan da biz istifadə eləməliyik. Açıq deyim, başqalarından fərqli olaraq mən açıq deyirəm ki, biz güc nümayişindən çəkilməməliyik. Ermənistan yalnız o halda sülh sazişinə gedəcək, danışıqla getməyəcək. Mən baxıram müəyyən qisim adamlar yəni, var. Yəni əməliyyatlara ehtiyac var deyirsiniz. İndi bunlar müəyyən dairələrin o sifarişini həyata keçirdilər. Deyir ki, biz müharibə istəmirik. Biz də mən də müharibə istəmirəm. Siz də istəmirsiniz. Təbii ki. Amma yenə deyirəm, bu kiminsə o sifarişlər deyirlər ki, istəmirik deyirək falan. Bizim ayrı çıxışımız yoxdur. Azərbaycan da Türkiyədə bu Türk dünyasının bağrına saplanmış Zəngəzur xəncərini kəsib açmalıdır. Ya dəhliz açmalıdır, ya Zəngəzur götürülməlidir, orada bir təhlükəsizlik bölgəsi yaradılmalıdır. Açığı deyil. Düz, Ermənistan da bunu bilirlər, bizim cəmiyyət də bunu bilməlidir. Əks halda başqa Azərbaycan güc nümayiş etdirməli olacaq. Necə Türkiyə getdi Suriyada özünün təhlükəsizliyi üçün tampon bölgə yaratdı, təhlükəsizlik bölgəsi yaratdı. Bir göz təhlükəsizliyini təmin eləmək üçün yer gəlsə təhlükəsizlik bölgəsi yaratmalıdır. Azərbaycan milyardlarla vəsait qoyur Qarabağa, tikinti quruculuq işlərinə. İndi biz onu Allahın ümidinə buraxa bilmərik ki, ermənilər çıxsın dağın başına, oradan vursunlar. Yox, dünya da bunu bilir ki, biz bu məsələlərdə qərarlıyıq və biz də cəmiyyət olaraq da buna hazır olmalıyıq. Ermənistan hökuməti də, Ermənistan dövləti də onun arxasında duran diasporalar olanlar da bunlar da bilməlidir. Terpetrasiyan bilir, digər müəyyən kəsim, ağıllı adamlar var, bunlar başa düşürlər reallığı. Olmasa Ermənistan bir dövlət kimi müstəqilliyin itirmək təhlükəsinin üzdə qalır. Biz ona açıq deyirik. Azərbaycan hökumətinin Zəngəzur dəhlizini güclə qaytarmaq ehtimalı var. Ümumiyyətlə, belə bu istiqamətdə əməliyyatlar başlayacağı gözlənilirmi? Bəli, mən düşünürəm ki, yer gəlsə Azərbaycan Zəngəzur dəhlizi açına qarşı, əgər maneçi olacaqsa Azərbaycan Zəngəzurun özündən ermənilər sıxışır çıxardacaq və ora ermənilərin əlində olmayacaq. Ermənilər Zəngəzuru itirmək məcburiyyətində qalacaqlar. Azərbaycan Xalq Cümhuriyyəti yaradılanda bizim ərazimiz 114 min kvadrat kilometr. Mövcud Azərbaycan Respublikası Xalq Cümhuriyyətinin varisidir. Elan edilir. Müstəqillik haqqında konstitusiya haqqında biz yazmışıq. Bizim ərazimiz 114 min kvadrat kilometr. Ermənistan özünü elan edib Ararat Respublikasının varisi. O vaxt Ararat Respublikasının ərazisi 9 min kvadrat kilometr. İndi 29,8 min kvadrat kilometr Ermənistan ərazisi var. Bizim ərazilərimizi götürüblər ona. 20 min kvadrat kilometr ərazimizi götürüblər. İrəvan xanı o da bizim ərazimiz olub. İrəvan da biz yermiş. Ona görə belə qorxaq mövqədə olmaq olmaz ki, deyirlər ki, başqasının ərazi bir tövrünə təcavüz. Ərazi bir tövrünə təcavüz eləmir. Ermənistan bizim ərazimizi tanımır. Ermənistan, bax, yalanan deyil, deməli, ərazi bir tövrünü tanıyır. Tanımır. Onlar nə, sərhədi də müəyyən eləmirlər, haradan. Onlar bizim ərazimizi tanımırsa, bizim sərhədimizi tanımırsa, ərazi bir tövrümüz, biz onların ərazi bir tövrünü tanımırıq. Və tanımamalıyıq. Burada da Azərbaycan cəmiyyəti deyim ki, ayaqda olmalıdır. Tarixi ədalətsizliyi biz bərpa eləməliyik. Paşinyan başda olmaq şərti ilə Ermənistanı biz zorla da olsa sülhə məcbur eləməliyik.
Elşad Bey, yəqin bu arada diqqət etdiniz, Başprokurorluq və Xarici İşlər Nazirliyi Ermənistanın işğalı nəticəsində Azərbaycana 16,2 milyard dollar ziyan dəydiyini açıqlayıb. Ancaq bilirsiniz ki, hələ vətən müharibəsindən öncə bu məbləğin çox böyük olduğunu qeyd edənlər var idi. Hətta bir deputatdan mən müsahibə alarkən o 800 milyard Azərbaycana ziyan vurulduğunu demişdi. Sonralar bu rəqəmin mətbuatda 50 milyard olduğu açıqlandı. Sizcə bu rəqəm cüzi rəqəmdir, yoxsa necə? Ümumiyyətlə, bizim bu təzminat məsələsində Azərbaycan hökumətinin addımlarını necə dəyərləndirirsiniz? Niyə bu təzminat məsələsini qabardıb Zəngəzurun qaytarılmasını tələb etmirik? Təzminat məsələsi ilə bağlı ilk əvvəllər müəyyən informasiya verilirdi və gələn informasiyaların bir doğrudan bağlı idi ki, İngiltərənin məşhur bir hüquq firması bu işlərlə məşğul. Ondan sonra nəsə bu informasiyalar çox verilmədi. Ümumiyyətlə, Azərbaycan hakimiyyətinin mənfi tərəflərindən biri də ondan ibarətdir ki, informasiya verir. Yəni, müvafiq dövlət orqanları bunlar informasiyanı işləyə bilmirlər, informasiya verə bilmirlər. Ona görə də bizimkilər böyük əksəriyyəti siyasilərdə, mediada erməni mətbuatının verdiyi o məlumatları, dezinformasiyaları götürmək məcburiyyətində qalır. Eyni zamanda Rusiyanın digər ölkələrin məlumatlarını, dezinformasiyalarını götürmək məcburiyyətində qalır. Mən düşünürəm ki, o deyilən rəqəm həddən artıq azdır. Çünki məlumatlar var ki, araşdırma gedir, ərizələr verilib, şikayət iddialar qaldırılıb. Amma nə qədər son yekun rəqəmdir, mən onu dəqiq deyə bilmərəm. Ermənilər görürsə, addım başı şikayət edir. Bizim müvafiq dövlət orqanları addım başı bu şikayətləri verilməlidir, iddialar qaldırmalıdır. Eyni zamanda son dövrə yenə də Azərbaycana qarşı düşmənçilik mövqeyində olan Avropa Parlamentinin hərəkətliliyini görürük biz. Bununla bağlı da mən düşünürəm ki, Azərbaycan hakimiyyəti buraxılan səhvləri düzəltməlidir. Ölkə kənarında olan, Avropada olan səfirliklər yaxşı işləmir. Orada təşkil etmək lazımdır. Azərbaycan deməli, diasporası orada işləməlidir. Diaspora təşkilatı işləməlidir. Orada olan Azərbaycanlardan dəyək istifadə olunmalıdır, əlaqələr qurulmalıdır, xaricdə yaşayan Azərbaycanlılar da iki sorta, üç sorta görmək olmaz. Azərbaycana qarşı düşmənçilik mövqeyində olmayan kim varsa, hamının əməkdaşlığı eləmək lazım. O düşmənçilik eləyən satqın, xəyanətkar varsa, onunla heç eləmək olmaz. Yəni, hər kəs əlini daşın altında qoymağa bacarmalıdır. Bu hökumətin, hakimiyyətin də borcu vəzifəsi odur ki, bunları sistemləşdirsin. Yenə deyirəm, Avropa Parlamentindən yenə siqnallar gəlir, mən narahat edən məsələ odur. Çünki bir arada 635 lehinə, 2 lehinə, güya Qarabağda erməni milli tarixi abidələrini Azərbaycan hökuməti dağıdıb, belə bir bununla bağlı bir səsvermə keçirmişlər və elə bir qərar almışlar. Ona görə dediyim odur ki, bütün istiqamətlərdə işlərimizi düz qurmalıyıq. İstər diplomatik sahədə olsun, istər diaspora ilə bağlı məsələlərdə olsun, eyni zamanda hüquqi müstəvidə, biz hüquqi müstəvidə dayanmadan addımlarımızı atmalıyıq. Bilmirəm, bizim tərəfdən hansı addımlar atılır, amma ermənilər bir addım atan kimi eyni zamanda həm də onun təbliğatını qururlar. Və görürsünüz, o hərbçilərlə bağlı, halbuki erməni hərbçilər, 30 ildir bizim millətimizin qanını tökürlər. 4000-dən çox itkinimiz var. Nə qədər zülm ediblər bizə, körpə uşaqlarımızı öldürürlər, ahıl qocalarımızı, gənclərimizi, hamını. Bütün buna qarşı bir ikili standartlar var Avropada, biz bunu görürük. Eyni zamanda bizim müvafiq o dövlət qurumlarının da passivliyini şahid olur. Yəni dayanmadan hər ay öz sahəsində şikayət eləməlidir, media çıxartmalıdır, məlumat verməlidir. Edildə görürsünüz, kütləvi məzarlıqlar çıxır. Digər ərazilərimizdə ermənilər onun arxasında duran qüvvələr bu 30 il ərzində millətimizə zülm edir. Ümumiyyətlə belədir ki, bu bölgəyə ermənilərin gəlməsindən sonra, gətirilməsindən sonra millətimizin huzuru pozulub. Yəni biz bunu bilməliyik. Bu millətlə qonşu olmaq filan iç-içə heç vaxt olmaq olmaz. Yəni bunlar ilə toplumda hara getsə mütləq oranı zəhərləyir. Yəni başqa millətlərlə bunları müqayisə eləmək olmaz. Ona görə də Azərbaycan əlindəki resurslardan istifadə etməlidir, tam qəti qələbəyə nail olmalıdır. Bunun üçün də öz gücünə inanmalıdır, qardaş Türkiyəyə inanmalıdır. Misal üçün İsrailin deməli müdafiə naziri gəldi. Bu ciddi amildir. Ondan sonra Türkiyənin müdafiə naziri gəldi, Azərbaycana gəldi, getdi. Səudi Ərəbistanın xarici işlər naziri gəldi, getdi. Bütün bunlar hamısı bu gəlişmələr təsadüfi deyil. İndi yaxşı bir məlumat da verim ki, İsraildə Türkiyənin səfirliyi fəaliyyətə başladı. Eyni zamanda İsrail ilə Pakistan arasında münasibətlərin də normallaşması ilə bağlı informasiyalar verildi. Çünki bizə həm İsrailin, həm Pakistanın başda qardaş Türkiyə olmaq şərtilə dəstəyi olub həmişə biz bunu unutmamalıyıq
və ya da dostumuzu da düşmənimizi də yadına çıxartmamalıyıq. Azərbaycana qarşı düşmənçilik mövqeyində olan İrandır, davam edir bu düşmənçiliyi, ermənipərəst mövqeyi də seçilir. Təbii ki, o indiki halda da bu Zəngəzur dəhlizinin açılmasına ən çox mane olan ölkə İrandır, bunu da biz bilməliyik. Bunun da əsas məqsədi odur ki, Türkiyə ilə Türk dünyası arasında əlaqələrin bərpa olmasına qısınaşıq edir. Bu deməli, Fasmollar rejimi, faşist bir rejimdir onlar. Orada da ciddi gərginlik var və biz oradakı da Azərbaycanlıların, soydaşlarımızın müdafiəsini qaldırmalıyıq. Bir anda olsun onlar yadına çıxartmalıyıq. Elşad bəy, biraz öncə qeyd etdiniz ki, düşmənlə mübarizədə qalib olmaq üçün iqtisadi baxımdan güclü olmaq, əhalinin sosial durumunu yaxşılaşdırmaq lazımdır. Bugün Azərbaycan hökuməti əhalinin sosial durumunu yaxşılaşdırmaq istiqamətində atdığı addımlar sizi qane edirmi? Yox, məni qane eləmir, açıq deyim. Çünki bilirsiniz, dünyada bir bahalaşma var. Azərbaycan da ithalın üzərində oturur. Çox böyük məhsulları biz kənardan ithal edirik. Təbii ki, belə olan halda Azərbaycan öz daxilində də bir bahalaşma var. Yəni, bahalaşma iki istiqamətdə olur. Bir xarici amildir, bir daxil amil. Xarici amili bildik. Daxilində də belədir ki, daxildə də işlər yaxşı qurulmayanda, məsəl üçün, birdən-birə ölkənin daxilində enerji resurslarının qiyməti qalsın, işığın, suyun, qazın qiyməti qalsın, xidmətlərin qiyməti qalsın, rüsumların qiyməti qalsın, bu əhalinin birbaşa cibinə təsir edir. Bu məni qane eləmir. Və sosial paket təqdim olundu pensiyalarla bağlı. Bu da açıq deyim, bir tərəfdən dəstəkləyirik ki, yəni hər halda 5 manat olsa artırdı, amma bu rəqəmdən artıq azdır. Yəni buna ciddi don yendirmək olmur. 5 manat, 10 manat, 16 manat pensiya artımı olsun, amma qiymətlər də həndəsə sesini ilə qalxın. Ona görə mən düşünürəm ki, bizim hökumət əhalinin sosial müdafiəsi ilə bağlı məsələlərdə kifayət qədər lazım addımlar ata bilmir və bu da ölkənin daxilində bir gərginliyə səbəb olur. Əhalimiz arasında çox ciddi problemlərin yaranmasına səbəb olur və insanlar bir dolanışıq probleminin üzrə qalıblar. İtiraf eləməliyik bunu. Ciddi bir dolanışıq problemi var. Və bir olan halda da aqressiyada çoxalır cəmiyyətdə, uşaqlarla bağlı problemlər çoxalır, böyüklərlə bağlı problemlər çoxalır və aparılan siyasət mənim qanı eləmir. Sosial-iqtisadi məsələlərlə bağlı aparılan siyasət qənaqdaşı hesab etmirəm. Mən düşünürəm ki, hökumət bunun üzərində ciddi işləməlidir. 2023-cü ildə bu cür bahalaşmaya rəğmən ehtiyac meyarı, yaşayış minimumu nə qədər olmalıdır ki, insanların təminatını müəyyən qədər ödəyə bilsin? Bugün hazırda bilirsiniz ki, 300 manat civarındadır. Yəni, bununla da yaşamaq mümkün deyil. Bununla yaşamaq mümkün deyil. Bunların əsas səbəbi də ondan ibarət. Çoxlu səbəblər var. Yəni, bir səbəb də ondan ibarət ki, əsas səbəb bizim büdcəmiz balacadır. Azərbaycan hökumətinin də ilk görəvi, vəzifəsi ondan ibarət ki, büdcəyə vəsait yetirsin. Uğurlu, monopoliyanı, bu pis idarəçiyi aradan götürsün, çoxlu vəsait yetirsin ki, istənilən sayı ayrı-ayrı sahələrlə hansı sahəni götürürük, orada ciddi problemlər var. Yəni, işləyən adamlar yaxşı işləmir. Bunun da səbəbləri çoxdur. İndi bizim mövzumuz o mövzu deyil. Bu, ilk növbədə biz düşünürük, bir fundamental islahatlar olmalıdır vəziyyətin çıxışı üçün. Normal inkişaf eləmiş ölkələr hansı qaydada ölkələri inkişaf elətdir və biz ondan istifadə eləmirik. Yəni, qapalı mühitdə, sıx mühitdə, bağlı mühitdə, monopoliya, uğru, deyək ki, gömrük rüsumun üstündə oturmanın üzərində biz istifadiyyət düzəldə bilmərik. Bunun üçün də ciddi islahatlara gedilməlidir. Yəni, kadr, indi ölkədə müəyyən qədər kadr dəyişimləri var. Məsələn, bəzən deyirlər ki, kadr islahatları var. Kadr yer dəyişimi var, kadr islahatları yoxdur Azərbaycanda. Əslində, baxımda, mən bax, son vaxtda birinci şey demişəm, yenə deyim. Yenə adamlar təyin olunur, bunlar deyirlər, bunlar menecer. Bizə menecer yox, bizə şəxsiyyət lazımdır, təşkilatçı lazımdır, bizə liderlər lazımdır. Yəni, hərə öz sahəsinin üstündə dura bilsin, inkişaf elətdirsin. Bunun üçün də ilk növbədə idarə etməyə bir azadlıq vermək lazımdır. Yeni qaydada adamlar seçilmək. Məsələn, seçki yolla olmalıdır ki, bunlar hər rayon özlü yeri seçsin. Bizim səsənə yaxın icra hakimiyyətimiz var. Neçə lider var? Olsun 2 nəfər, 3 nəfər, 5 nəfər belə. Bizim 125 deputatımız var. Siz neçəsini tanıyırsınız ona? Çox az sizə faiz oldu. Deməli, bu adamlar lider deyil. Yəni, 125 deputatın 125-də lider olmalı. Deyək ki, nazirlər lider olmalı. Hələ söz sahəsində lider olmalı. Bu lider olmaq yalnız onu hamının tanıması demək deyil. Bu lider olmaq odur ki, həm də iş aparır. Avangarddır bu liderdir. Məsələn, iş adamları var. Bunlara şərait yaratmaq lazım. Bu liderlər öz istədiklərini reallaşdıra bilsinlər. Beyinlərindəkini masaya yatızdıra bilsinlər, işə qoya bilsinlər. Və hərə bir tərəfdən Azərbaycan büdcəsinə vəsait yetsin. İstənilən sayını inkişaf elətdirmək istəyirsinizsə, ora azadlıq vermək lazımdır. Təəssüflər olsun ki, azadlıq məsələsində bizə bir
elə bir növ kasıbçılıqdır. Biz azadlıq vermək istəmirik heç nə. Və sonra deyir inkişaf eləsin. Sonra deyir ki, ortaya pul olsun. Ortaya pul olması üçün də yenə deyirəm azadlıq verməliyik. İqtisadiyyatın özünə biz azadlıq verməliyik. Yeri gəlmişkən, oldu ölkəmiz üçün bilirsiniz ki, çox önəmlidir. Ölkəmizin müdafiəsi üçün əhəmiyyətli faktordur. Bu günlərdə diqqət etdinizsə, Müdafiə Nazirliyində bir nəfər yüksək rütbəli şəxs həbs olundu. Bundan öncə də bir sıra şəxslər həbs olunub, hansı ki, Maliyyə İdarəsinin rəisi və digər şəxslər. Buna rəğmən Müdafiə Nazirliyini tənqid edən Elnur Məmmədov həbs olundu. Yəni, bu Müdafiə Nazirliyi ilə bağlı tənqidlər sizcə niyə sağlam qarşılanmır? Müdafiə Nazirliyində bilirsiniz ki, yenti ilə bağlı o çox ciddi iddialar ortaya çıxdı, sonra faktlar ortaya çıxdı və Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları Maliyyə İdarəsinin rəisini həbs elədilər, xeyli maliyyə sahəsində çalışan adamları həbs elədilər. Orada küllü miqdarda vəsait, milyonlarla vəsait var. Sonra da yenə həbslər oldu. Mən düşünürəm ki, bu işləri araşdırdıqca, bundan əvvəlki dövrləri də araşdırdıqca xeyli yenə bu maliyyə fırıldaqları olacaq. Əgər Müdafiə Nazirliyində maliyyə fırıldaqları varsa da çox pisadır. Bir ümumiyyətlə, mən onun tərəfdarıyam ki, Müdafiə Naziridir, ondan sonra güc strukturlardır. Bu müharibə gedən ölkədə xüsusi bir təmiz adla seçilsinlər. Amma təəssüflər olsun ki, müəyyən çox ciddi neqativlər var. Bu neqativlərlə bağlı da mətbuatda da yazılar gedib, Dövlət Təhlükəsizlik Xidməti də kifayət qədər məlumatlar var. Hərəkətlər edib. Konkret Elnur Məmmədovla bağlı məsələni mən bilmirəm nə məsələdir. Polkovnik Elnur Məmmədov. Onunla bağlı mən məsələni dəqiq bilmədiyim üçün belə rəy verə bilmirəm. Elşad bəy, bir məsələyə də diqqət çəkməni istərdim. Bizim üçün əhəmiyyətlidir. Bu günlərdə mətbuatda yayılan məlumata görə Rusiya-Ukrayna sərhədində Rusiyadan çıxan avtobus atəşə məruz qalıb Rusiya silahlı qüvvələri tərəfindən. Bizim soydaşlarımızın səfərbərliklə əlaqədar ölkədən çıxması müşahidə olunur. İnsanlar Ukraynaya qarşı vuruşmaq istəmirlər. Bu halda soydaşlarımızın ölkədən çıxmasına Azərbaycan hökuməti şərait yaratmalıdırmı, sərhədlər açmalıdırmı? Bildiyiniz kimi, təqribən 1 milyonə yaxın Rusiyadan gənclər ölkəni tərk edib çıxdılar. Çünki vuruşmaq, döyüşmək istəmirlər. Sərhədlərin açılması məsələsi o elə də asan məsələ deyil. Mən də istəyirdim, dəfələrlə demişəm ki, Azalın zibilini örtmək üçün, bağlamaq üçün sərhədlər bağlanır. Amma konkret indiki halda kütləvi surətdə Rusiyadan axın var və burada sərhədlər məsələsi hökumətin mövqeyindən ibarətdir ki, ölkəyə deməli, istənilən istəməyən adam qüvvələr ölkəyə daxil ola bilər. Ona görə bağlamışıq. Orada Azərbaycanlıları güllələmək məsələsi ilə bağlı da elə bir informasiya yoxdur məndə. Əgər elə bir hal olursa çox biz Azərbaycan sərt tərəfi. Mətbuatda yayılıb bəli. Amma təbii ki biz dövlət olaraq həm də bütün bu məhdudiyyətlərə baxmayaraq dövlət olaraq öz vətəndaşlarımızı sahib çıxmalıyıq. Onların bütün vasitələrlə Rusiyadan çıxarılmasını şübhə eləmək. Yəni bir neqativi bildik ki, yəni Rusiyada müəyyən qism adamlar da saldırıla bilər ölkəyə. Amma biz dövlət yolunda Azərbaycan vətəndaşlarıdır. Bunların quru yolla, hava yolla, hansı yolla olur olsun, biz onların Rusiyadan çıxarılmasına yardım eləmək. Dövlətin borcu vəzifəsi budur. Çox sağ olun, Elşad bəy, təşəkkür edirəm. Sağ olun, mən də sizə təşəkkür edirəm.